Hamı salamlar, gördüyünüz kimi saçımı axırki son dəblə uyğun olaraq boz rənginə boyadım və hal-hazırda sizə ona uyğun makyajı göstərmək istəyirəm. İlk öncə təbii ki gördüyünüz kimi gözümə mən primer vururam ki mənim göz kölgələrim daha qalıcı olsun və daha da effektli görsənsin. Primeri vurandan sonra ağ mat göz kölgəsini vururam gözlərimə və daha sonra isə açıq boz rəngli gözümün kölgələrinə ton verirəm. Daha sonra isə bu tonu daha da dərinləndirmək üçün daha tünd rəngdən istifadə edirəm və təbii ki, rastuşovka olmalıdır bu. Blender fırçası ilə bu təbii ki, daha gözəl alınır. Tərpənən göz qapağına isə bir mavi tonlu ağ göz kölgəsi vurulur və daha sonra isə liner çəkilir. Keçid alırıq kipriklərə. Kipriklərin kliyini mən çox vaxtı çalışıram rəngsiz. Yəni, öncə ağ, daha sonra isə rəngini itirən kliydən istifadə edeyim. Mən kliyi vururam, daha sonra biraz gözləyirəm ki, kliy biraz neutrallaşsın, gözümə yapışdırıram. Beləliklə, kipriklər hazırdır. Alt göz qapağımı biraz tonlaşdırdım ki, gözüm daha dərin, daha iri görsənsin və növbədə dərimdir. Üzümün dərisi artıq hazırdır. Elfdən Acne Fight-inin tonal kremini istifadə edirəm. O, problemli dərini daha da hamar göstərir və bronzatorla öz yanaqlarımı daha batıq göstərmək üçün bu zonaları tündləşdirirəm. Rəng çox qabarıq görsənməsin deyə mən rəngi birazca yayıram. Üz təravətli görünsün deyə Strobing eləyirəm. Strobing üzünün relyefini daha qabarıq etmək üçün texnikadır. Almacıqların yuxarı hissəsinə yumuşaq şəkildə highlighter vururam. Qaşlarımı istədiyim formaya salmaq üçün və sözə baxan etmək üçün gel tətbiq edirəm. Və obrazı tamamlamaq üçün bu saç rənginə çox gözəl yaraşan tünd bordo rəngindən istifadə edirəm. Dudaqlarımı daha şişkin və daha dramatik yaratmaq üçün onların kənarlarını tünd pigmentlə daha da vurğulayıram. Hə, bir də yadımdan çıxmışdı ki, gözümün içinə qara karandaş vurub, öz kipriklərimi qara tuşla boyamalıydım. Bax belə, əgər bu obraz xoşunuza gəldiysə, komentlərdə mütləq bunu vurğulayın, like basın və kanalıma abunə olmamışsa, mütləq abunə olub düyməsinə basın. Hamınızı sevirəm, öpürəm sizin aksayla.